Ən belə yadınızda qalan, 8 martdan bağlı, gözəl hədiyəniz nə olub və kim nə olub? Yadınıza gəlirmi? Yəni, ümumiyyətlə, sizin üçün gözəl hədiyə nə deməkdir? Mənim üçün... Mənim üçün ümumiyyətlə... Demək ki, mənim üçün insan özü hədiyədir. Yox, elə söz deyəndə öyrəm. Neynirəm, özü 10 deyil 12 ay. Özün olub? Yəni, hədiyə nada. Çünki mən əmişə alıram. Ən bahalı hədiyənin nə olub? Neçə manat? Hələ vermiyiz. Ən bahalı hədiyəni mənə həmişə anam eləyib. Nə qədər qiyməti olur? Vallahi bilmirəm ki, çoxdur da. Ananın verdiyi hədiyənin qiyməti olmaz. Bəs siz necə düşünürsünüz? Mənə, düzdür, mən də çox tez-tez hədiyə alıram, ancaq ən gözəl hədiyəni uşaq vaxtlar tam almışdı, gül almışdı. Gül almışdı. Onun yəni bir mənəvi sizin üçün qiyməti var da. Mən maddi qiymətdən danışıram. Məsələn, Aysun, mən biləm ki, sən təbii ki, maməyə görə, bizim gözəl Rəqsana xanımıza görə həmişə diqqət mərkəzində olmuşsan da. O, bu ki, Rəqsana xanımın hədiyələri gələndə deyil və ki, orada Rəqsana xanım təkdə öyrə, Aysun da var, əşşi, Aysun da bir şey. Yəni, sən həmişə bir adımın... iPhone 11 Pro mamaya alanda sənə bir X alıb da. Yox, ümumiyyətlə, evdə ən yaxşı telefonlar mama birinci özündən qabaq mənə alır. Hə, sən işlədirsən, sözə verirsən mama. Mama deyirəm, məhz sən. Mən alıram, işlədirəm, sonra 10 vaxt uqtar təhəsir çıxandım, ama o birisindən alır. Bizdə amma mən nə yalan edirəm? Mən telefonu alıram, axırda o ki, xarab olur, bateriyası da olmur, yox, mamaya verirəm. Yaxşı, əziz dəyərli xanımlarımıza, 200-ə sual verəm. Mən ümumiyyətlə bir söz deyim, mənim üçün ən dəyərli hədiyə güldür. Niyə? Mən gül çox sevən xanımam. Bəziləri deyir ki, gülün nəyini sevirsən, gülü atırsan, çolur, gedir, quruyur, nə bilim nə. Amma mənim üçün gül quruyanda belə, mən onu atmıram. Amma bir şey demək istəyirəm, belə fəlsəfə fikir kimi çıxsa da deyəcəm də, həqiqətən gül elə bir şeydir ki, quruya bilər. Amma ki, o kitabı açırsan, kitabların arasında qalır, ha. Valla, kitabınla arasında qoymuram, mən onları quruyanda klokayla marazinlikə qoyuram. Aysun, sözümü güllə kəsim, sözümü güllə kəsim. Mənim anam amma deyir ki, gülə verilən pula mənim heyfim gəlir. Ondan sonra pulu mənə verir.